Deməli, nəticəyə gəlin gələk. Платить ümumiyyətlə ödəməkdir. Düzdürmü? Məsəl üçün, bu dəfə mən ödəyirəm. Necə deyəcəksiniz? В этом раз я В этот раз. Tələsməyin. в этот раз я плачу. Отлично, super. В этот раз я плачу. Düzdürmü? Sonra доплатить əlavə ödəniş etməkdir. Düzdürmü? Məsəl üçün, deməli, доплатить əlavə ödəməkdir. Düzdürmü? Məsəl üçün, lazımdırsa əlavə ödəyə bilərəm. Necə olacaq? Если нужен, Нужно. Если нужно, повтор. Yo, yo, biz hansı feildən danışırıq? Əgər lazım olsa əlavə ödəyərəm. Ay, sağ. Əlavə Nə belə ödəmək hansı feildir? Orta cins. Доплатить. Mən cinsi soruşdum. Deyirəm hansı feildir? Доплатить. Düzdürmü? Əlavə ödəmək доплатить-dir. Deyirsiniz ki, lazımdırsa əlavə ödəyə bilərəm. Если нужно, Могу могу доплатить sözü də yerində qalır. Dəyişmirsiniz. Если нужно, могу доплатить. Всё, nə fikirləşirsiniz? Если нужно, могу доплатить. Переплатить və yaxud переплачивать bu sənin xəbərin olmadan artıqlaması ilə ödəmək deməkdir. Başa düşdünüz? Məsəl üçün deyirsiniz ki, "A sən çox ödəmisən də, yəni çox əlavə ödəmisən, bunun qiyməti belə deyil" məsələn, düzdürmü? Burada sən artıqlaması ilə ödəmisən necə deyəcəksiniz? Çox. Necə olacaq? Много Ты доплатил. сильно доплатил. Düzdürmü? Переплатил. Düzdür? Ты сильно переплатил. Yani я сильно проплатил. Переплатил. Düzdürmü? Peri. Переплатил. Ay, yəni Yes. ümumiyyətlə bir şeyi yadınızda saxlayın ki, любой hərəkət feilinin də, belə deyək də, feilin qarşısında peri varsa, bu eyni hərəkəti bir daha etməyi göstərir. Məsəl üçün, sən ödəyirsən, bu uşu platitdir. Düzdürmü? Переплатить, переплачивать elə bir ödədiyini 2 dəfə ödəmisən. Bax bu deməkdir. Başa düşdünüzmü? Fərqi bundadır. Платить, оплатить, доплатить, переплатить. Düzdür? Sual yaranır ki, bir də baxın, оплатить. Bu оплатить feilini belə deyim də 99% siz eşidə bilərsiniz ki, məsəl üçün, suyun pulunu ödədim. Necə deyəcək? Su pulunu ödədim. Biz aplat yox, bax görürsüz, diqqətlə baxmırsınız. Aplatitdən danışırıq. Mən ödədim su pulunu. Оплатил я. Я оплатил. Я оплатил за воду. Я оплатил за воду. Оплатил за воду. Я оплатил за воду. Və yaxud mən qaz pulunu ödədim. Я Оплатил. Оплатил. Оплатил sözü yoxdur. Оплатил. Оплатил. Я оплатил qaz. Qaza nə deyirlər? Qaz elə qazdır. Qaz pulu. Zengi qaz. Za qaz. Görürsünüzmü fikirləşmirsən? Ay. Оплатил za qaz. Su pulunu ödədim necə oldu? Заплатил. Оплатил. Оплатил. За воду. За воду. Оплатил за газ. Оплатил за воду. За. Bax belə gedir.